Bir gün bir neçə qurbağa mişədə gezərkən içlərindən ikisi bir quyuya düşür. Digər bütün qurbağalar quyunun ətrafında toplanır. Quyu çox dərin olduğu üçün dostlarının tutulub çölə çıxması mümkün görünmür. Yuxarıdakı qurbağalar öz dostlarına boşuna əziyyət çəkməmələrini söyləyür. Quyu çox dərindir. Çölə çıxmağınız mümkün deyil deyirlər. Ancaq quyuya düşən qurbağalar Onların dediklərini əhəmiyyət verməyib, quyudan çıxmaq üçün cəhd etməyə davam edirlər. Yuxarıdakılar isə boşboşuna əziyyət çəkməmələrini, ölümün onlar üçün qurtuluş olduğunu söyləyirlər. Sonunda qurbağalardan biri onlara deyilənlərdən təsirlənir və quyudan çıxmaq üçün cəhd etməyi dayandırır. Digəri isə çabalamağa davam edir. Yuxarıdakılar da öz növbələrində davamlı olaraq ona Əsyet çəkməməsini söyləyürlər. Çox keçmir ki, quyudakı qurbağa son bir həmlə edərək daha yüksəyə tullanmağı bacarır və quyudan çıxır. Çünki bu qurbağanın qulaqları eşitmirdi. Ona görə də dostlarının ümidləri yox edən sözlərini eşitməmişdi. Ümidini itirmiş bir insanın itirəcək başqa bir şeyi yoxdur.